Bir itkin elanı nəzərinizə çatdırım. Ağdaş rayonu Dəymədağlı kəndində anadan olan, Suraxanı rayonu Hövsan qəsəbəsi Bahar yaşayış massivində yaşayan 28 yaşlı Sevil Rüfət qızı İsmailova 2018-ci ilin oktyabr ayının 30-unda yaşadığı ünvandan çıxıb və bir daha geri qayıtmayıb. Onun əlamətləri boyu 168 cm, gözlərinin rəngi qəhvəyi, dolu sifət quruluşludur. Evdən çıxarkən onun əynində tünd yaşıl rəngli gödəkçə, qara cins şalvar və qırmızı rəngli köynək olub. Bu şəxsi görüb tanıyanlardan 012-452-02-02-051-500-00-13 nömrələrinə zəng vuraraq təcili məlumat vermələri xahiş olunur.